Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Şair Əziz Musa ötən gecə koronavirustan dünyasını dəyişib. Bu barədə Yeni Sabah Azə mərhumun qohumları məlumat verib. Hatırladaq ki, Əslən Cəbrayıl rayonundan olan Əziz Musa İlham Çeşməsi qəzetinin baş redaktoru idi. O, həm də pedagoji fəaliyyətlə məşğul idi. Uzun illər məktəb direktoru işləmişdi. Tamaşaçılar Əziz Musanı həm də sosial problemlərin müzakirə olunduğu televiziya proqramlarından tanıyırlar. O, tez-tez sərt, obyektiv fikirləri ilə gündəmə gəlirdi. Allah rəhmət eləsin.